Esselamu aleyküm. Biz bugün ət haqqında danışmaq istəyirik. İnsanın ət yeməlidir, yeməməlidir, hansı ətdən yemək lazımdır, nə qədər yemək lazımdır. Niyə? Biz bir dəfə də bunun haqqında danışmışıq. Ancaq görünür ki, tələbat bu haqqda danışmağa çox var. Çünki insanlarımız arasında, artıq əsasən də cavanlarımız arasında bu dəqiqə kütləvi olaraq ətdən imtina halları baş verir. Ona görə də bir dəfə buna aydınlıq gətirək. Mən başlayardım birinci növbədə insanın anatomiyasından danışım. Görək insan anatomiyası ət yeməyə uyğundur mu? Və yaxud da ot yeməyə uyğundur mu? Və yaxud tərəvəz meyvə yeməyə uyğundur? Deməli insan anatomiyasını götürə birinci ağız boşluğundan təbii ki. Bizim ağız boşluğumuzda kəsici, doğrayıcı və xırdalayıcı dişlərimizdən ibarət ağız boşluğumuz. Kəsici, doğrayıcı və dişləyici, kəsici, dişləyici və doğrayıcı və parçalayıcı. Bunlar müqayisə eləyək ot yiyən heyvanlarla və ət yiyən heyvanlarla. Məsələn, ot yiyən heyvanlarda daha çox xırdalayıcı, doğrayıcı dişlər üstünlük təşkil edir. Ət yiyən heyvanlarda isə həm xırdalayıcı, həm kəsici, əsasən də parçalayıcı, parça-parça parçalayıb udmaq. Bu kimi dişlər daha üstünlük təşkil edir. Deməli, insanın ağız boşluğu ət yiyən və ot yiyən heyvanların arasında olan bir ölçüdədir. Sonra gəldik bizim mədə-bağırsaq sistemimizə. Bilirik ki, ot yiyən heyvanlarda mədədən əlavə orada gəfşəyici bir dənə də mədə var və burada ot yeyilir və gedir həmin hissəyə tökülür və həmin hissədə uzun müddət gəfşəmədən keçdikdən sonra bağırsaqlara ötürülür. Ət yiyən heyvanlarda isə belə bir şey yoxdur, yəni mədə olur və bağırsaqlardan ibarətdir. İnsanda necədir? İnsanda düzdür mədə və bağırsaqlardan ibarət olsa da, insanın bağırsaq sistemi həm nazik bağırsaq sistemi, həm yoğun bağırsaq sistemi ət yiyən heyvanlardan daha uzundur. Ot yiyən heyvanlardan isə qısadır. Deməli, insanın mədə bağırsaq sisteminin anatomik quruluşu da ət yiyən və ot yiyən heyvanların belə deyəndə ki, ortasından ibarətdir. Biz burada hansı nəticələrə gəlirik? Deməli, bu nəticəyə gəlirik ki, insanın anatomik formulası, mədə bağırsaq ağız sisteminin anatomik forması həm ot, meyvə tərəvəz otlara və həm də ət qisminə daha uyğun. Yəni insan hər biriylə qidalanmalıdır. Nəinki qidalana bilməz, qidalanmalıdır. Və buna görə də insan çox, deyərdim ki, rəngarəng qida vasitələri yeyən, belə deyək ki, varlıqlardan biridir. Anatomik quruluş bu qədər. İkincisi gələk indi hal-hazırda yenə dediyim kimi, əsasən cavanlar arasında ətdən və əsasən də qırmızı ətdən kütləvi imtinalar baş verib. Burasına da aydınlıq gətirərdim ki, ətin ümumiyyətlə faydaları nədir? Və çox vaxtı imtinanın da səbəblərini soruşanda çox hərəsi hər bir insan belə deyədim ki, özünə məxsus bir cavablar verir. Məsələn, bəzi insanlar deyir ki, ət xolesterin verir. Bəzi insanlar deyir ki, ət yeyən insan daha tez ölür, daha tez qocalır. Bu kimin halı belə deyirlər. Və bu insanlar da ət yeməyən insanlar bəzi hallarda ağ ətdən daha çox üstünlük təşkil edir, yeməyi üstün tuturlar. Məsələn, balıq əti, toyuq əti bu kimi şeyləri yeyirlər, amma qırmızı ətdən tamamilə imtina eləyirlər. Ümumiyyətlə, mən deyərdim ki, ətlərin ən faydalısı insan orqanizminə ən faydalısı qoyun ətidir. Birinci növbədə qoyun ətidir. Və sonra mal ətidir. Quş ətləri də çox faydalıdır. Deyərdim, ördək, qaz, toyuq bu kimi ətlər də çox faydalıdır. Balıq əti də çox faydalıdır. Yəni, insan elə bir varlıqdır ki, elə bir Allah Taala bizi elə bir yaratmışdır ki, insan rəngarəng qidalanmalıdır. Hər bir ətdən dadmalıdır. Hər bir qida vasitəsindən dadmalıdır. Meyvə tərəvəzindən dadmalıdır. Biz həkimik. Biz gündəlik olaraq hər cür insanlarla rastlaşırıq. Mən sizə deyim ki, ət yeməyən insanları biz burada çox görürük. Ət yeməyən insanlarda birmənalı olaraq dəmir azlığı, hemoqlobin aşağı olur, dəmir aşağı olur.
halsızlıqdan, yorğunluqdan əziyyət çəkir və uzun müddət ət yemin insanların ayaqlarında tez ödəmlər əmələ gəlir, ayaqlarında şişmələr olur və bu insanlara sanki baxanda astenik bir vəziyyətdə gəzir, yəni yorğunluq bir vəziyyətində gəzirlər, dolanırlar və yenə də belə deyərdim ki, öz inatlarından əl çəkmirlər. Ət xolesterin yaradır, sözünə də bir aydınlıq gətirək. Deməli, ümumiyyətlə xolesterinə və xolesterin sələflərinə nəzarət bizim qaraciyərimizə nasıldır. Əgər bizim qaraciyərimiz xəstədirsə və yaxşı çalışmırsa, bu zaman biz heç ət yeməsək də belə bizim xolesterinimiz qalxacaq. Əgər qaraciyərimiz sağlamdırsa və insan həddindən artıq çox kütləri kök deyilsə, yəni piylənməsi yoxdursa, bu insanda xolesterin əmələ gəlməyəcək. Niyə? Çünki xolesterinin 96%-nin nəzarət qaraciyərdən asılıdır, 4% isə bizim yediyimiz qidalardan asılıdır. Hansı ki, biz daim olaraq həddindən artıq çox yağlı qida vasitələrindən və əsasən də burada emal olunmuş və rafina olunmuş qida vasitələrindən daha çox əgər istifadə ediriksə, əgər onda bizim xolesterinimiz qalxa bilər. Və bəli, bura aiddir həm də həddindən artıq uzun müddətə çox yağlı ətlər yemək. Yəni bu da bunu da çox qəbul eləmək bizim yavaş-yavaş qaraciyərimizi sıradan çıxarda bilər və zaman keçdikcə isə artıq xolesterinin miqdarını qaldıra bilər. Söhbətimizin sonunda biz hansı nəticəyə gəlirik? Söhbətimizin sonunda ona gəldik ki, deməli, insan həm qida vasitələri olaraq bütün meyvə tərəvəzdən yeməlidir, həm ət vasitələrindən yeməlidir. Baxın, bir dənə də onu nəzərinizə çatdırım ki, fiziki işlə məşğul olan hər bir insan, əgər və yaxud da güclü idman vasitələrindən, məsəl üçün qaçışdır, futboldur, bunlar ağırlıq qaldıranlardır, güləş yarışlarıdır. Bu insanlar ət yeməsə əgər, əsasən də qırmızı ətdən imtina eləsələr, o nailiyyətlərini əldə edə bilməzlər. Çünki o həmin aldığı enerjini, onun xərclədiyi enerjinin, ki, hansı ki, ət zülalından alır, bunları əldə edə bilməyəcəklər. Ümumiyyətlə, nəinki ət haqqında deyərdim ki, artıq bütün qida vasitələri haqqında artıq, belə deyəm, dırnaqarası alimlərin çoxlu fikirləri var, onu yeməyin, bunu yeməyin. Məsələn, bəzi alimlər deyir ki, ümumiyyətlə, süd içməyin. Bəzilər deyir ki, süd məhsullarından uzaq olun, çünki xərçəng çağırır. Bəziləri deyir ki, taxıl məhsullarından uzaq olun. Yəni, biz insanoğlu gəlin belə deyək ki, Allahın bizə yaratdığı halal olan neymətlərin hamısından yeməliyik. Bunu Allah Taala bizə halal bilibsə, burada heç bir ziyan ola bilməz. Və bizim əsasən uzaq olduğumuz nəl ora olmalıdır. Rafinə olunmuş qida vasitələri, məsəl üçün, müxtəlif mənşəli simi, duru yağlar, bunlar hansı ki, təmizləndir. Bunlardan uzaq olaq, sonra ağardılmış çörəkdir, bundan uzaq olaq, şəkərdir, bundan uzaq olaq, ağardılmış duzdur, bundan uzaq olaq, sonra həddindən artıq ağardılmış düyüdür, bundan da uzaq olaq. Yəni, əgər biz bu məhsullardan uzaq olsaq, şirniyyatlar bizim bədənimizin düşmənidir, bundan uzaq olaq, içərisindən şəkər qatılmış hal-hazırda qida vasitələri, məsələn, şirin qazlı içkilər, mürəbbələr, konfetlər, şokoladlar, bunların özləri belə çox azaldılmalıdır. Çünki tərkibindəki olan şəkər olan saxarin, yəni pesoxdur, saxarin sintez olunmuş bir zülaldır, karbohidratdır. Və bu da bizim strukturumuzu, bir deyərdim ki, dəngəmizi pozan bir qida vasitələrindən biridir. Bununla da uzaq olmaq lazımdır. Əgər biz bunlara riayət eləməklə, məsələn, düzgün meyvədir, tərəvəzdir, düzgün ətdir və bu kimin halları düzgün əgər riayət eləyəriksə, inşallah ki, Allahın verdiyi ömrü biz sağlam yaşayarıq. Yəni, biz həkimi, həqiqətən hər gün artıq ömrü cavanlaşmış nə qədər xəstəliklər görürük. Artıq o qədər belə hallar görürük ki, təsəvvür eləyin ki, xərçənglə doğulan uşaqlar görürük. Təsəvvür eləyəsiniz ki, insan anadan doğulur xərçənglə. Həddindən artıq beyin, deyərdim ki, paralizləri keçən insanların, uşaqların sayı çoxalıb. Bu da nə ilə əlaqədərdir? Bu da
insanlar kesirindən doğulmağa daha çox üstünlük verir. Yəni doğuş vaxtının vaxtında yox, daha da öncədən götürülən uşaq gələcəkdə DSP-li uşaqlara çevrilir. Yəni ki, beyin paralizləri keçirmiş uşaqlar var. Bu kimi hallar da indi hal-hazırda çoxalıb. Ona görə də bizim sağlam qidalanmamız bizim sağlamlığımızın və gələcəkdəki doğulacaq uşaqların sağlamlığının əsasını qoyur. Əsasən də analara aiddir bu. Analar hamilə vaxtı yeməklərinə xüsusi diqqət eləməlidirlər. Hamilə vaxtı özündə belə deyərdim ki, abur cubur, rafin olunmuş bu kimi şeylərə üstünlük vermək gələcəkdə uşağın da xəstə doğulmasına, beynin inkişafdan qalmasına səbəb olur. Eyni zamanda hamilə xanımların özləri də qırmızı ətə üstünlük verməlidirlər. Çünki bu hamilə xanımlarda da hemoqlobinə tələbat çoxalır, zülala tələbat çoxalır və nəzərə alsaq ki, qırmızı ətin tərkibində zülal maddələr daha çoxdur. Ona görə də hamilə xanımların da qırmızı ətdən mütəmadi olaraq istifadə etməsi lazımdır. Çox sağ olun, Allah'ın kömək olsun, amin.